Hər vaxtınız xeyir sevimli öyrəncilərim. Bugün sizə fırlanma cisimlərindən silindir, konus, kəsik konus, kürə və sfera haqqında danışacaq. İlk öncə silindir nədir? Düzbucaqlının bir tərəf ətrafında fırlanmasından əmələ gələn cisim silindirdir. Bu düz xəttə, çəkdiyim bu düz xəttə deyəcək silindirin oxu. Silindirin oxu ilə hündürlüyü bir-birinə bərabərdir. Baxın, bura H-dır. Eyni zamanda həmin bu hissiyə silindirin doğranı deyilir. Silindirin oturacağının radiusudur. Çəkdiyim bu hissə isə onun oturacağının diametridir. Yuxarı oturacağı, aşağı oturacağı və yan səhtdən ibarətdir. Açılışı belə bir figurdur. İki dənə dairədən ibarətdir və bir düzbucaqlıdan ibarətdir. Həmin bu dairələrin radiusu silindirin oturacağının radiusuna bərabərdir. Yəni, bu oturacaqlar həmin bu dairələrdir. Bu silindirin yan səhtinin açılışı, bir dənə diqqət yetirsəz, baxın, bu hissiyə, markerlə çəkdiyim hissə ki var. Baxın, bu çevrənin uzunluğu, bilirik ki, çevrənin uzunluğu 2pi r düsturu ilə hesablanır. Həmin bu düzbucaqlının uzunluğuna bərabərdir. Yəni, həmin bu hissə 2pi r-dir. Həmin bu haş isə, baxın, bu haş deyilə. Yəni, bu silindiri hər hansısa bir kağız fikirləşin ki, onu kəsə bilərsiniz qayçı ilə, onu qayçı ilə kəsdikdə alınmış bu düzbucaqlının eni həmin bu silindirin hündürlüyünə bərabərdir. Oturacağındakı dairələr isə bu silindirin oturacaqlarıdır. Ki, bu hissə 2pi r həmin bu çevrənin uzunluğudur ki, həmin bu r də elə silindirin oturacağının radiusuna bərabərdir. Demək, silindirin belə bir silindiri çəkdikdə iki dənə bu cür dairə çəkəcəyik. Onları bu cür birləşdirəcəyik. Bu çəkdiyim qırmızı düz xətlər ki var. Onlar həm doğranı adlanır. Yəni, onu yan səhtinin əmələ gətirən hissə. Eyni zamanda hündürlüyü adlanır. Oxu dedikdə, baxın, tam mərkəzdən yuxarı və aşağı oturacaqların tam mərkəzini, dairələrin mərkəzini birləşdirən düz xət parçası onun oxudur. Yuxarı oturacağın diametri ilə aşağı oturacağın diametrini birləşdirdikdə alınmış, baxın, rənglədiyim bu hissiyə deyilir silindirin ox kəsiyi. Həmin ox kəsiyin bir hissəsi, o düzbucaqlı fiqurudur ki, onun bir hissəsi hündürlüyüdür. Yəni, baxın, bu hissələr hündürlüklərdir. A, B, S, D, D. A, B ilə SD düzbucaqlının hündürlüyüdür. BC ilə AD isə BC, eyni zamanda AD oturacağın diametrinə, yəni 2 radiusa bərabərdir. Onda belə çıxır ki, ox kəsiyi AD düzbucaqlı olduğundan ox kəsiyinin sahəsi 2R H-a bərabərdir. Bura 2R-dir. Yan H-dır deyə düzbucaqlının necə sahəsi eni ilə uzunluğunun hasilinə bərabərdir. Eyni zamanda silindirin ox kəsiyinin sahəsi 2R H-dır. Yan səhtinin sahəsi. Bunu bayaq göstərdik ki, yan səhti belə bir düzbucaqlıdır. Səhtinin açılışı iki dənə dairədən bir düzbucaqlıdan ibarətdir. Həmin düzbucaqlının da sahəsi öz eni ilə uzunluğunun hasilinə bərabərdir. Yəni 2pi r H-a bərabərdir. Demək, silindirin ox kəsiyinin sahəsi 2 r H-dır. Yan səhtinin sahəsi 2pi r H-a bərabərdir. Tam səhti iki dairədən ibarətdir. Bir də yan səhtidir deyə. Dairələrin bilirik sahəsi pi r kvadratıdır. Və iki dairə olduğundan 2pi r kvadratı. Üzərinə gəl 2pi r H-dır. Çünki S yan plus 2S oturacaq silindirin tam səhtinin sahəsinin açılışıdır. Buradan 2pi r-i çıxarsaq mötərizə xaricinə geriyə qalır r plus H. 2pi r vurulsun, r plus h tam səhtinin sahə açılışıdır.
Diqqət yetirin, o kəsiyi ilə yan səthinin sahası arasında bir əlaqə düsturu var. Bir-birindən yalnız piyə görə fərqlənirlərsə, onda yan səthinin sahasının açılışı yaza bilərik. S-OH vurulsun pi və ya tərsinə OH kəsiyinin sahasını yaza bilərik. S-YAN bölünsün pi. Onda tam səthinin sahasının digər düsturu bu cür olar. 2S oturacaq, üzərinə gəl, yan səthinin sahasına yazarıq. S-OH vurulsun pi. Demək, silindirin OH kəsiyinin sahası oldu 2 pi RH. 2 RH başlayın. Yan səthinin sahası oldu 2 pi RH. Yan səthinin OH kəsiyi ilə arasında əlaqə düsturu oldu. S-OH vurulsun pi. OH kəsiyinin sahası isyan bölü pi. Tam səthinin sahası isyanla 2S oturacağın cəmidir. Eyni zamanda 2S oturacaq plus S-OH vurulsun pi. Oturacağın sahası dairə olduğundan 2 pi r kvadratı yazırıq. Yan səthinin sahası da 2 pi r h-dır deyə ikisində də ortaq vuruq. 2 pi r-ı çıxarsaq mötərizə xaricinə geri qalır. R plus h-dır. Həcmi V bərabərdir. S oturacaq vur h-dır. Eyni zamanda pi r kvadratı vurulsun h-dır. Bəzi məsələlərdə qarşınıza çıxacaq OH kəsiyindən, misal üçün, 5 cm və ya 3 cm aralda yerləşən oxa paralel müstəvi kəsiyi. Baxın, o nə deməkdir? Birinci silindrimizi bu cür çəkək. Baxın, oxa paralel müstəvi kəsiyi deyəndə, oxu çəkirsiniz, həmin oxa paralel bir müstəvi kəsiyi deyəndə, baxın, bu cür belə bir yuxarıdan və aşağıdan eyni paralel, belə bir düz xat çəkirsiniz, bu düz xatları birləşdirirsiniz bu cür. Alınmış bu rənglədiyim müstəvi kəsiyi oxa paralel müstəvi kəsiyidir ki, həmin o fiqur düzbücaqlıdır. A, B, S, D. Demək, oxdan tutaq ki, 3 cm məsafədə yerləşən. Baxın, bura 3-dür. Çevrə xəssəsinə görə, çevrənin mərkəzindən, onun vətərinə indirilmiş perpendikular, tutaq ki, bu K nöqtəsində olsun, həmin vətəri yarıya bölür. Yəni, AK ilə K-da bir-birinə bərabərdirsə, bura X-dir, burada X-dir. Onda belə çıxır ki, AD 2X-dir. AD ilə BS bir-birinə bərabərdir deyə, elə BS də 2X-dir. Bura 2X-dir. AB ilə SD hündürlük rol oynayır və yaxud da ki, doğranı deyilir, L də rastınıza çıxar bəzi ədəbiyyatlarda. Bura H-dır deyə həmin bu müstəvi kəsiyinin sahası SABS-dir. Adi düzbücaqlıda kimi 2x vurulsun, H düsturu ilə hesablanır. Demək, silindir hansı fiqur oldu? Bir də refleks eləyək o hissəsini. Düzbücaqlının bir tərəfi ətrafında fırlanmasından əmələ gələn cismə dedik silindir. Baxın, düzbücaqlı bir tərəfi ətrafında fırlanırsa, belə bir silindir əmələ gəlir. O silindri açdıqda iki dənə dairədən ibarətdir. Bir dənə də düzbucaqlıdan ibarətdir. Tutaq ki, dedik ki, belə bir iki dənə dairədən ibarətdir. Eyni dairədir. Bu cür. Bir dənə də düzbucaqlıdan ibarətdir. Tutaq ki, bu da olsun düzbucaqlımız. Yəni, bunları formalaşdıraq. Yuxarıda olsun. Baxın, bu cür. Həmin bu düzbücaqlının, adlandırıram hətdə A, B, S, D, həmin bu düzbücaqlının A, B və S, D tərəfi dedik silindirin elə hündürlüyüdür. A, D ilə B, S dedik, həmin bu silindirin oturacağının, yəni bu çevrənin uzunluğuna bərabərdir. 2 pi R-ə bərabərdir. A, B, S, D silindirin yan səthinin açılışıdır. Ona görə sahası eni ilə dedik, uzunluğunun hasilinə bərabərdir. Bu silindirin OH kəsiyi deyəndə yuxarının diametrini çəkdik, aşağının diametrini çəkdik və hündürlükləri bu cür birləşdirdik. Rənglədiyim bu mavi düzbücaqlı silindirin OH kəsiyidir ki, o OH kəsiyinin bir tərəfi hündürlükdür, bir tərəfi diametrdir. Silindirin oturacağının diametridir. OH kəsiyinin sahası oldu 2 RH. Dedik,
Ox kəsiyinin sahası ilə yan səthinin sahası arasında bir əlaqə düsturu formalaşdırdı. Yan səthinin sahası bərabərdir S ox vurulsun P'dir. Və yaxud da dedik, ox kəsiyinin sahası S yan bölünsün P'dir. İndi tam səthinin sahası. Tam səthi diqqət yetirsəz, bu figur silindir. İki dənə bu cür dairədən ibarətdir. Bir dənə də belə bir düzbucaqlıdan ibarətdir ki, tam səthi həmin o 2S dairə, yəni oturacaq, plus S yandan ibarətdir. Oturacağı saxlayıb, S yanın yerinə yaza bilərik S ox, vurulsun pi. Oturacaq dairədir deyə 2πr kvadratı. Üzərinə gəl 2πrh. 2πr-i də çıxardıq mötərizə xaricinə. Geriyə qaldı. R plus H. Bu oldu tam səthinin sahası. Və həcmi V bərabərdir. S oturacaq vur H-dır. Onu da dedik, oturacaq dairə olduğundan PR kvadratı vurulsun. H düsturu ilə hesablanır. Və konus. Bu olsun konusumuz. İndi konus hansı figurun fırlanmasından əvvələ gəlir? Düzbucaqlının bir tərəfi ətrafında fırlanmasından konus əmələ gəlir. Diqqət yetirin. Düzbucaqlı bir katet ətrafında fırlanırsa, düzbucaqlı üçbucaq, başlayın, düzbucaqlı üçbucağın bir katet ətrafında fırlanmasından konus əmələ gəlir. Fırlanan katet radiusdur. Baxın, hansı ki durub sabitdir, o hündürlükdür. Hansı ki fırlanır, o radiusdur. Düzbucaqlı üçbucağın hipotenuzu o konusun doğranını əmələ gətirir. Yəni bu cür. Demək, bu radiusudur. Bir dəqiqə onu formalaşdıraq. Demək, A, B, S. Burada O olsun. A o radiusdur. AS oturacağın diametridir. A o radiusudur. B o hündürlüyüdür. A, B doğranıdır. AB ilə BS bir-birinə bərabərdir konusda. Konusun ox kəsiyi deyəndə söhbət gedir, baxın, belə bir üç bucaqdan. Yəni, doğranların və oturacağın diametrinin əmələ gətirdi üç bucaqdan. Ox kəsiyinin sahası deyəndə bu bərabərdir RH-dır. Əslində, bu ox kəsiyinin sahasını özünüzlə çıxarılış eləyə bilərsiniz. Çünki adi üç bucağın sahasıdır. Ox kəsiyinin sahası bərabərdir AS, vur B, o böl 2-dir. Tərəf, o tərəfə çəkilmiş hündürlüyü asilinin yarısı. AS 2R-dir, B, O hündürlükdür, böl 2, 2-lər ixtisar gedəndə geriyə qalır, RH-dir. Ox kəsiyinin perimetr ABS bərabərdir 2L, üzərinə gəl 2R, yəni 2 vurulsun, L plus R-dir. Yan səthinin açılışı. Konusun yan səthinin açılışı belə bir dairə sektorundan və bir dairədən ibarətdir. Baxın, konusun açılışı belə bir dairə sektorundan ibarətdir. Eyni zamanda biləndə dairədən ibarətdir. Həmin bu dairənin, baxın, bu hissəsinin, dairə sektorunun A, B, S deyirəm. AS qövsü deyək. AS qövsünün uzunluğu həmin bu dairənin çevrəsinin uzunluğuna bərabərdir. 2πr-dir. Bura L-dir, doğranıdır. Baxın, bu bucağı alfa bucağına deyilir. Konusun açılışının təpə bucağı. Yan səthinin sahası πr-L düsturu ilə hesablanır. Tam səthinin sahası S oturacaq plus S yandı. Oturacaq dairə olduğundan PR kvadratı plus PRL, PR-i çıxarsaq mötərizə xaricinə, R plus L düsturu ilə hesablanır. Həcmi, yer eləyək burada, həcmi V bərabərdir, 3-də 1 PR kvadratı vurulsun, H düsturu ilə hesablanır. Konusun, doğranın radiusu və açılış bucağının təpə bucağı arasında belə bir əlaqə düsturu var. L bərabərdir 360R bölünsün alfa. Buradakı alfa
həmin açılışın təpə bucağıdır. Demək, konu hansı fiqur oldu? Bir dəfə də bunu refleks eləyək. Düz bucaqlı üç bucağın bir katet ətrafında fırlanmasından əmələ gələn cisim oldu konus. Dedik ki, konusun o hansı ki düz bucaqlı üç bucaq hansı ki kateti ətrafında fırlanır, o hündürlüyüdür. Hansı kateti fırlanırsa, o radiusudur. Düz bucaqlı üç bucağın hipotenuzu o doğranıdır. Yəni, həmin bu ABS oldu onun ox kəsiyi ki, ox kəsiyinin sahasına dedik, sahası RH-dır. Yan səthinin sahası dedik, PRL-dir. Tam səthinin sahası dedik, S tam bərabərdir. S oturacaq plus S yandır. Yəni, PR kvadratı üzərinə gəl PRL-də. PR-i çıxarsaq mötərzə xaricinə R plus L-də. Konusun açılışı dedik bir dairə sektorundan ibarətdir ki, həmin dairə sektorunun baxın, o qövsünün uzunluğu oturacaq çevrəsinin uzunluğuna bərabərdir. Alfa bucağına dedik açılışın təpə bucağı ki, L, R, alfa arasında belə-bir əlaqə düsturu oldu. L bərabərdir 360R bölünsün alfadır və həcmi 3-də 1 PR kvadratı vurulsun, H düsturu ilə hesablanır. Və ox kəsiyinin perimetri, perimetr ABS dedik 2 vurulsun, L plus R düsturu ilə hesablanır. Kəsik konus. Tam konusun oturacağına paralel müstəvi kəsiyi ondan bir kiçik tam konus ayırır. Bir də kəsik konus ayırır. Baxın, belə bir oturacağı paralel müstəvi kəsiyi çəksək, yuxarıda balaca bir tam konus alınır. Aşağıda belə bir kəsik konus alınır. Həmin kəsik konusu, diqqət yetirsəz, iki oturacağı var ki, biri kiçik, biri böyük. Belə bir balaca dairə yuxarıda çəkirsiniz, böyünü aşağıda çəkirsiniz, onları bu cür birləşdirirsiniz. Yuxarının diametrin və aşağının diametrini bu cür birləşdirsəz, alınmış müstəvi kəsiyi diqqət yetirin, adi trapesiyadır. O trapesiyanın yanları, yan tərəfləri, həmin bu konusun yenə doğranıdır. Yuxarı 2 kiçik yerdir, aşağı 2 böyük yerdir. Yəni, trapesiyada hansı xüsusiyyətlər var, nələri tətbiq edirsə, burada da qayda eynidir. Və hətta deyirik ki, dörd bucaqlının daxilinə çevrə çəkməyə mümkünlüyü. Burada da həmin o dörd bucaqlının daxilinə çevrə çəkməyə mümkünlüyünü kəsik konusun daxilinə kürə çəkməyə mümkünlüyü ilə eyni tutacaq. Yəni, necə ki, trapesiyanın daxilinə çevrə çəkmək üçün qarşı tərəflərdən cəmi bir-birinə bərabər olmalıdır. Burada da daxilinə kürə çəkmək üçün o xəstələri tətbiq eləyəcək. Qarşı tərəflərdən cəmi bir-birinə bərabər olmalıdır. İndi bəs kəsik konusu nəyin fırlanmasından əmələ gələr? Baxın, ya düz bucaqlının, düz bucaqlı trapesiyanın, kirverin hansı ki yan tərəfi oturacağa perpendikulardır, həmin yan tərəfi ətrafında 360 dərəcə fırlanmasından əmələ gəlir. Və yaxud da ki, bərabər yanlı trapesiyanın, bu olsun simmet yoxu, simmet yoxu ətrafında 180 dərəcə fırlanmasından belə bir kəsik konus əmələ gələcəkdir. Kəsik konusun yan səthinin sahası əksiyan bərabərdir. Pi, L vurulsun, böyük yer plus kiçik yer. Kiçik yer yuxarının radiusudur, yuxarı oturacağın radiusudur, böyük yer aşağı oturacağın radiusudur. Ox kəsiyinin sahası S ox, diqqət yetirsəz, ox kəsiyinin, baxın bu hündürlüyüdür. Eyni zamanda konusun özünün də hündürlüyüdür. Ox kəsi trapesiya olduğundan buradan da yadda saxlaya bilərsiniz. Necə trapesiyanın sahası oturacaqlar cəminin yarısı vurulsun hündürlüyüdür. Vurulsun haş. Hər bir ikiyə bölsək olacaq böyük yer plus kiçik yer vurulsun haş. Yəni ox kəsiyinin sahası böyük yer plus kiçik yer vurulsun haşdır. İndi tam səthinin sahası. Tam səthi yuxarının sahası S üst plus S alt plus S yandan ibarətdir.
plus s yan. Onda yuxarının sahəsi pi kiçiyər kvadratıdır, plus pi böyüyər kvadratıdır, plus pl vurulsun, böyüyər plus kiçiyər düsturu ilə hesablanır. Və həcmi və bərabərdir. 3-də 1 pi h vurulsun, böyüyər kvadratı, plus böyüyər kiçiyər, plus kiçiyər kvadratı düsturu ilə hesablanır. Və kürə. Kürə ilə sferanın fərqi nədədir? Kürənin səthi sferadır. Məsəl üçün, kürə deyəndə yer kürəsi. Bu cür yadda saxlayın. Və yaxud da ki, içi dolu, nə deyək buna, yumru qarpız. Bu kürədir. Amma sfera deyəndə top və yaxud da ki, globus sferadır. Sferanın səthinin sahəsi və yaxud da kürənin səthinin sahəsi S bərabərdir. 4 pi r kvadratı ilə hesablanır. Kürəyin həcmi 3-də 4 pi r kubu düsturu ilə hesablanır. Gəlin, məsələlərə baxaq. Tutaq ki, baxın, belə bir məsələ. Silindirin oturacağının sahəsinin, ox kəsiyinin sahəsinə nisbəti kök altında 3P bölü 4 olarsa, bu silindirin ox kəsiyinin diagonalı ilə oturacaq müstəvisi arasındakı bucağı tapın. Bax ki, belə bir... Silindirin oturacağının sahəsi, bilir ki, silindirin oturacağı adi dairədir deyə, S oturacağın ox kəsiyinin sahəsinə nisbəti S ox bərabərdir. Kök altında 3 pi bölünsün, 4-dür. Oturacağı pi r kvadratıdır. Ox kəsiyi dedik 2 r h-dır. Bərabərdir. Kök altında 3 pi bölünsün, 4. Sağ solda həm piləri ixtisar aparaq. Eyni zamanda 2 ilə 4-ü ixtisar aparaq. Burada bir 2 qalsın. R kvadratı ilə də R ixtisar gedəndə geriyə qaldı R bölü H bərabərdir. Kök altında 3-ün 2 olan nisbəti. Bizdən soruşulur, silindirin ox kəsiyinin diagonalı ilə oturacaq müstəvisi arasında qalan bucağı tapın. Gəlin, birinci silindiri çəkək. Demək, bu olsun silindirimiz. Silindirin ox kəsiyi deyəndə bu ox kəsiyidir. Adlandıraq A-dı, B-di, S-di, D-di. Bu silindirin ox kəsiyinin diagonalı ilə bu olsun A-sı onun diagonalı. Oturacağı arasında qalan bucaq. Baxın, söhbət gedir. Bucaq S-A-D-dən. Biz tapacaq bunu. R diqqət yetirsəz. Kökdə 3 hissədir. R bərabərdir. Kökdə 3 qadı. H bərabərdir. O 2K'dır. AD 2R olduğundan AD bərabərdir. 2R. Ona görə olacaq 2 kökdə 3K. 2 kök altında 3K. Bura 2 kök altında 3K'dır. Hündürlük 2K'dır. Bu bucağı bucağın tangensindən tapa bilərik. Qarşıdakı katetin. Bu ştrixlədiyim 3 bucağa. Bucağın tangensinin düsturunu tətbiq etsək. Tangens alfa bərabərdir. 2K'nın 2 kök altında 3K'ya nisbəti. Bu da elə 1 böl kökdə 3. Tangens də 1 böl kökdə 3 alır. 30 dərəcədə. Alfa bucağı 30 dərəcədir. Əgər bizə desəydi ki, diagonalları arasında qalan bucağı tapın. Qayda yenə eyni idi. Eyni qaydada tapacaqdıq. Bu bucaq 30 dərəcədirsə, digər də 30 olacaqdı. Çünki diagonallar kəsişəcək. Aşağıda alınan, baxın, bu 3 bucaq növünə görə bərabər yanlı olacaqdı. 30-30, 60 bu bucaq olacaqdı. 120 dərəcə olacaqdı. Və növbəti sual. Demək, baxaq, tutaq ki, 4-cü suala. Silindirin hündürlüyü və oturacağının diametrini 3 dəfə artırılsa, onun həcmi necə dəyişər? Bilirik ki, silindirin həcmi pi r kvadratı h-dır.
Əgər oturacağının diametri 3 dəfə artarsa, radiusu da avtomatik 3 dəfə artacaq. Yəni 9 dəfə, kvadratdır deyə 9 dəfə artacaq. Onun hündürlüyü də 3 dəfə artırsa, bu da 3 dəfə artacaq. Demək, birlikdə 27 dəfə artacaqdır. Və yaxud da ki, 5-cinə baxaq. Silindrin həm hündürlüyünü, həm də oturacağının diametrini 75% azaltdıqda silindrin həcmi necə dəyişər? Birinci araşdıraq ki, 75% azalma. Neçə dəfə azalma deməkdir? Əgər ədəd 75% azalarsa, o 25% olar. Yəni, 4-də 1. 4-də 1 olması, yəni 4 dəfə azalması deməkdir. Həm hündürlük, həm də oturacağın diametri 4 dəfə azalarsa, eyni qaydada, baxın, dedik ki, həcmi, PR kvadratı vurulsun haçdı, radius da 4 dəfə azalacaq. Yəni 16-da 1 bu olacaq. Hündürlükdə 4 dəfə azalacaqdır. İmumilikdə 64-də 1, yəni 64 dəfə azalacaq. Baxaq növbəti suala. Demək, baxırıq çalışma 15-ə. Silindrin ox kəsiyinin diaqonalı 8√2-yə bərabər olan kvadratdır. Belə bir ABCD kvadratıdır ki, həmin kvadratın diaqonalı bir diaqonal olsun. Bu 8√2-dir. Bilirik ki, kvadratın diaqonalı tərəfinin kökdə 2 mislidir. Yəni, burada H da 8-dir. Oturacağın AD diametri də, yəni 2 yerdə 8-ə bərabərdirsə. Bizdən də oturacağın radiusu soruşulur. Oturacağın radiusu 4 santimetrdir. Eyni qaydada burada 16-da. Silindrin ox kəsiyinin diaqonalı 16√2-dir. Baxın 16-cı tapşırığa. Ox kəsiyinin diaqonalı 16√2-dir. Diaqonal 16√2-dirsə və kvadratdırsa bu fiqur. Onda belə çıxır ki, kvadratın tərəfi 16-16-dır. Kökdə 2-yə böləcəyik. AD diametr rol oynuyor. Yəni 2 yerdir. 2 yer 16-dirsə radius olacaq 8-dir. Baxırıq növbəti tapşırığa. Demək, baxırıq 19-cu tapşırığa. Silindrin hündürlüyü haşa bərabərdir. Ox kəsiyinin diaqonalı oturacaq müstəvisiklə fi bucağı əmələ gətirir. Silindrin yan səthinin sahəsini tapın. Bu silindrimiz olsun. Bizə deyir, ox kəsiyinin diaqonalı, ox kəsiyi həmin bu ABCD-dir. Diaqonal deyəndə, söhbət gedir bundan. Ox kəsiyinin diaqonalı oturacaq müstəvisiklə fi bucağı əmələ gətirir. İşləyəcək diqqət yetirsəz, baxın bu üç bucaq üzərində. Bilir ki, AD oturacağın diametri də 2 yerdir. Bizə də veribdir, hündürlük elə kiçik H-dır. Yəni, buradakı H elə bil, bizə məlum olandır. Bizdən soruşur, yan səthinin sahəsini, esyanın düsturu, esyan 2πr H-dır ki, böyük H-ın yerinə kiçik H yazacaq. Burada bizə məlum olmayan elə bil R-dir, R-ə araşdıracaq. 2πr vurulsun kiçik H. Sarı üç bucaq üçün kiçik katetin hipotenuza nisbəti bucağın katangensidir. Kiçik katetin qarşıdakı katetə nisbəti bucağın katangensidir. Yəni katangens fili. Buradan R-i araşdırsaq, H vurulsun katangens fi, bölünsün ki de bizə R lazımdır. Gedirib burada yerinə yazırıq. Esyan bərabərdir. 2 R-i də yerinə yaza bilərdi oradan, H katangens F-yə. 2 P-yə vurulsun, R-in yerinə yazırıq H, katangens F, böl 2, bir də vur H. 2-lər ixtisar gedir, geriyə qalır H kvadratı, katangens F, vurulsun P-yə. Və yaxud da ki, silindirin oturacağının sahəsinin onun ox kəsiyinin sahəsinə olan nisbəti pi böl 4 olarsa, bu silindirin ox kəsiyinin diaqonalları arasında qalan bucağı tapın. Oturacağının sahəsi bilirik. PR kvadratıdır. Ox kəsiyinin sahəsi 2R H-dır. Bərabərdir. Pi böl 4. Sağ solda həm piləri ixtisar aparaq.
2 ilə də 4 ixtisar aparsaq, 2 qalsa, R-lərin biri də ixtisar getsə, H bərabərdə 2R. Əgər ox kəsiyinin, baxın, hündür ox kəsiyi bilirik düzbucaqlıdır ki, hündürlük 2R isə bərabərdirsə, onda belə çıxır ki, alınmış bu düzbucaqlı növünə görə kvadratdır. Bax, kvadratın diaqonalları da bilirik 90 dərəcəli bucaq altında kəsişir. Bizdən də soruşulur ki, diaqonallar arasında qalan bucağı tapın, 90 dərəcədir. Və yaxud da ki, baxaq elə, 22-ci tapşırığa silindirin ox kəsiyinin diaqonalı 8 cm-dir və oturacaq müstərisi ilə 15 dərəcəli bucağı əmələ gətirir. Silindirin yan səthinin sahəsini tapın. Bak, yan səthinin sahəsi bilirik. 2πRH ilə hesablanır ki, verilmiş bu sarı üç bucaqda ki, ox kəsiyi ABS-də idi silindirin. Bura H-dır, AD 2R-dir. Nə bizə R məlumdur, nə də H məlumdursa. Amma bu üç bucaqdan bucağın trigonometrik funksiyalarını tətbiq edib tapa bilərik biz. R-dən H-ı. 2R-in 8-ə nisbəti, yəni kiçik katidin hipotenuza nisbəti bucağın kosinusudur. Kosinus 15 dərəcədir. Onda R bərabərdir. 4 kosinus 15 dərəcədir. H-ın 8-ə nisbəti bucağın sinusudur. Sinus 15 dərəcədir. H da bərabərdir. 8 sinus 15 dərəcədir. Gətirib R ilə H-ın yerini 2πR H-da yerinə yazıram. 2π vurulsun. R-in yerinə yazacaq. 4 kosinus 15 dərəcə. Vur H-ın yerinə. 8 sinus 15 dərəcə. İndi diqqət yetirsəz, bu 2-ni, kosinus 15-i, sinus 15-i. Sinus 2 alfa kimi yıxsaq, bu 4 burada, 8-imiz də burada, elədir 32 pi. Vurulsun sinus 30 dərəcə. Bilirik sinus 30 dərəcədə 2-də 1 alır. 32 pini də vururuq 2-də 1-ə. Bu da bərabərdir 16 pi-dir. Baxaq, belə bir məsələyə. 30-cu tapşırığa baxın. Həcmi 54 pi olan, bacı böyüdək, bunu ki yaxşı görəsiz. Həcmi 54 pi, ox kəsiyinin sahəsi 36 olan silindrin oturacağının radiusunu tapın. Demək, bizə verilib də həcmi 54 pi-dir və ox kəsiyinin sahəsi 36-dır. Silindirin oturacağının radiusu tələb olunur. Silindirin həcmi πR kvadrat vur H-dır. Bərabərdir 54 π-dir. Və ox kəsiyinin sahəsi 2R H-dır. Bu da bərabərdir 36. Radius soruşulursa, diqqət yetirsəz, elə birbaşa tərəf-tərəfə bölsək alınacaqdır bu. Gəlin tərəf-tərəfə, bunları bölək. 2R kvadratı H bölünsün 2R H. Da pi-dir. Pi-r kvadratı h bölünsün 2r h bərabərdir. 54 pi bölünsün 36. Sağ-solda pi-lər ixtisar gedir. H-lar ixtisar gedir. R-lərin biri ixtisar gedir. Bu 2 ilə 36 ixtisar gedir. 18. R-də bərabər 54-ü 18-ə bölürük. 3-dür. Və yaxud da ki, baxaq, belə bir 28-ci tapşırığa. Bərabər tərəfli silindirin həcmi 54 pi olarsa, ox kəsiyinin sahəsini tapın. İlk öncə deyək ki, bərabər tərəfli silindir ox kəsiyi kvadrat olan silindirdir. Və yadda saxlayın ki, yalnız bərabər tərəfli silindirin, yəni ox kəsiyi kvadrat olan silindirin daxilində kürə çəkmək olar ki, həmin kürənin radiusu R kürə bərabərdir R ilə silindir. Silindirin oturacağının radiusu kürənin radiusuna bərabər olacaqdır. Əgər həcmi 54-dürsə, πR kvadratı H-ı bərabər edirik 54 π-yə, sağ-solda π-lər gedir. H-ın da yerini 2R yazsaq, R kvadratı vur 2R bərabər 54-dürsə, R kubu 27-dir. R də bərabərdir 3-ə, radius 3-dürsə, hündürlük onun 2 mislidir, H 2R-dir, 6-dır. Bizdən də ox kəsiyinin sahəsi soruşulur. 2R H, bu da bərabər 2 vur 3 vur 6, yəni 36-dır. Baxaq buradakı 14-cü tapşırığa. Konus
olsun doğran 10 cm-də və oturacaq müstəvisi ilə 30 dərəcəli bucaq əmələ gətirir. Konsum həcmini tapın. Əgər oturacaq müstəvisi ilə 30 dərəcəli bucaq əmələ gətirirsə, hündürlüyü çəksək, diqqət yetirsəz, bu üç bucağa növünə görə düz bucaqlı üç bucaqdır. Yuxarı bucaq 60-dır. Və bizə verib bu hissələri 10-dur. AB də 10-dur. BC də 10-dur. Birinci, 30 dərəcəli bucağın qarşısındakı hündürlüyü tapırıq. H bərabərdir hipotenuzun yarısı, yəni 5 olacaqdır. 60-ın qarşısı radius olacaq 5 kökdə 3, digər katetin kökdə 3 misli. R bərabərdir 5 kökdə 3. Bizdən də soruşulan konusun həcmidir. V bərabərdir 3-də 1, PR kvadrat vurulsun H. Bu da bərabərdir 3-də 1, pi, R kvadratı eləyəcək. 5 kökdə 3-ün kvadratı 75, vur hündürlük 5, 3-ünə ixtisar getsin 25, 25-də 5-ə vuranda 125 pi-dir. D variantı. Və yaxud da baxın 13-cü tapşırığa. Konsun doğranı 6 kökdə 2-dir və ox kəsiyinin təpə bucağı 90 dərəcədirsə, konsun həcmini tapın. Tutaq ki, bu olsun yenə konusumuz. Demək, konusun doğranı 6 kökdə 2-dir. Bu hissələr 6 kökdə 2-dir. Və ox kəsiyinin, o diagonal kəsiyi dediyi və yaxud da ki, ox kəsiyi daha doğrusu, ox kəsiyi dediyi ABS-dir, 90 dərəcədir. Növünə görə bərabər yanlı düz bucaqlı üç bucaqdır. Yanlar L-dirsə, bilirik ki, oturacaq 2R-dir və düz bucaqlı bərabər yanlı üç bucaq olduğundan AS orada hipotenuz rol oynuyor. Katetin kökdə 2 mislidir. 6 kökdə 2-nin kökdə 2 misli 12-dirsə, radius 6-dır. Və B təpəsindən hündürlük endirsək, bərabər yanlı düz bucaqlı üç bucaqda düz bucaq təpəsindən hipotenuza endirilmiş hündürlük elə hipotenuzun yarısına bərabərdir. AS-nin yarısıdır. Yəni o da 6-dır. Burada 6-dır. 6-dır, hündürlük də 6-dır. Bizdən də soruşulur, konusun həcmi 3-də 1 pi r kvadratı H-da yerinə yazırıq. 3-də 1 pi vurulsu 36, radius 6 idi. Vur hündürlük 6. Bu da bərabərdir 72 pi-dir. Baxırıq. Belə bir suala. Bərabər hündürlüklü silindir və konsun həcmləri nisbəti uyğun olaraq 4-ün 3-ə kimidir. Onların oturacaqlarının radiusları nisbətini tapın. Bərabər hündürlüklü deyəndə H konus bərabərdir H silindir. Verilənlərdən konus silindirin həciminin konusun həcmli olan nisbəti uyğun olaraq 4-ün 3-ə kimidir. Bizdən soruşulur, onların radiusları nisbətini tapın. R silindirin, R konusu olan nisbəti. Silindirin həcminə yazarıq. PR kvadratı vurulsun H. H ikisində də silindir yazıram ki, bir-birindən ayrılsın. Konusun həcminə yazarıq. 3-də 1, PR kvadratı vur H. O da konusu yazaq. Bərabərdir. 4-ün 3-ü olan nisbəti. P-lər ixtisar gedir. H-lar eyni də ixtisar gedir. R silindirin kvadratının, R konusun kvadratının olan nisbəti. Çarpaz vursaq, bu eləyir 9-da 4. Hər iki tərəfdən kök alsaq, silindirin radiusunun, konusun radiusunun olan nisbəti 2-nin 3-ü olan nisbətidir. Baxırıq, belə bir məsələ tipinə 26-cı tapşırıq. Konusun oturacağının sahası Q-dür. Doğranın uzunluğu elə bərabərdir. Konusun tam səthinin sahasını tapın. Bilirik ki, oturacaq dairə olduğundan pi r kvadratı Q-dürsə, R kvadratı Q bölünsün pi-dir. Hər iki tərəfdən kök alsaq, R-imiz olacaq kök altında Q bölünsün pi. Oturacağın sahası Q-dürsə, pi r kvadratının yerinə ilə birbaşa Q yazacaq. S tam bərabərdir Q. Üzərinə gəl, pi L qalır, çünki doğranı elə L verdim. L-in yerinə kökdə Q böl pi yazırıq. Kök altında Q bölünsün pi. Pini salsaq kökün daxilinə, Q
üzerine gel L. Kök altında pi kvadratı vur Q bölünsün pi. Bu da bize verir. Q plus L kök altında Q pi. Baxırıq 33-cü tapşırığa. Demək, konus formasında olan su ilə dolu qabıdan rəhim suyu hündürlük boyu yarıya qədər içdi. Suyun hansı hissəsi qabıda qaldı? Konusun oturacağına paralel müstəvi kəsiyi ondan özünü oxşar konus ayırır. Eyni piramidada olduğu kimi. Necə deyirdik piramidanın oturacağına paralel müstəvi kəsiyi özünü oxşar piramida ayırır. Konusda da eyni qaydada. Konusun oturacağına bu cür paralel müstəvi kəsiyi yuxarıda özünü oxşar bir tam konus ayırır ki. Hündürlük tam yarıda bölünübdür deyə onda oxşarlıq əmsalımız olacaqdır. K bərabərdir 2-də 1. Bilirik ki, hündürlüklər nisbəti K-dır. Amma həcmlər nisbəti K kubuna bərabərdir. 8-də 1. Yəni, yuxarıda olan konusun həcmi, ümumi həcmin 8-də 1-idir. Sadəcə olaraq, bu 33-cü tapşırıqda konus elə bil baş aşağı durubdur. Bu aşağı hissəsində, o su olan hissədəki konusun həcmi, ümumi həcmin 8-də 1-idir. 34-cü tapşırıqda eyni tapşırıqda sadəcə olaraq o kəsik konus aşağı hissədədir deyə o kəsik konusun həcmini tapanda 1-dən 8-də 1-in çıxırıq, o da bərabərdir 8-də 7-dir. Baxaq növbəti misala. Doğranı L, hündürlüyü H olan konusun ox kəsiyinin təpə bucağı düz bucaqdır və L kvadratçı H kvadratı 81 olarsa, konusun həcmini tapın. Əgər ox kəsiyinin təpə bucağı 90 dərəcədirsə, ABC üç bucaq növünə görə düz bucaqlı üç bucaqdır. Və bərabər yanlı düz bucaqlı üç bucaq olduğundan elə H, R bərabər olacaqdır. Çünki düz bucaqlı üç bucağın hipotenuzu 2R-dir. Bilirik ki, bərabər yanlı da, hündürlük də median kimi bərabər yanlı düz bucaqlı üç bucaqda düz bucaq təpəsindən çəkilmiş. Hündürlük də median kimi hipotenuzun yarısına bərabərdir. L kvadratçı H kvadratı 81-dirsə, baxırsınız, baxın bu mavi üç bucağa. Pifaqor teoreminə görə L kvadratı çı H kvadratı bərabərdir R kvadratıdırsa. Onu da belə çıxır ki, R kvadratımız 81-dir, radius 9-dur, hündürlük də 9-dur. Bizdən də həcm soruşulur. 3-də 1 pi R kvadratı vur. H-da yerinə yazsaq, 3-də 1 pi vurulsun, 81, vur 9, 3 ilə ixtisar geçsin, cavab 243 pi-dir. Baxaq, növbəti misala, çalışma 39. Oturacağının sahəsinin yan səthinin sahəsinə nisbəti 0,6 olan konusun hündürlüyünün oturacağının radiusuna olan nisbətini tapın. Oturacağının sahəsi bilirik. PR kvadratıdır. Yan səthi PR L-dir. Bərabərdir 10-da 6. Belə bir konusdur. Demək, bu olsun oturacağının diametri L-dir. Hündürlüyünü çəksək, bura H-dir. Bunlar RR-dir. Demək, P-lər ixtisar gedir. R-lərin biri ixtisar gedir. R-in elə nisbəti bərabərdir. 3-ün 5-ədirsə, R 3 hissədir, L 5 hissədir, L 5K-dır. Bura 5K-dır, R 3K-dır. Onda belə çıxır ki, Pifaqor teoremini tətbiq eləsək, bu 3 bucaq üçün H-da olacaq 4K. Bizdən də hündürlüyün radiusu olan nisbəti soruşulur. Hündürlük 4 hissədir, radius 3 hissədir. 4-ün 3 olan nisbətidir. Baxırıq növbəti belə bir misala. Oturacağının radiusu 2, hündürlüyü AO bərabərdir 5 olan konusun oturacaq çevrəsi üzərində M və N nöqtələri və K nöqtələri götürülmüşdür. AM, AM və AK cəmini tapın. Diqqət yetirsək, buradakı AO hündürlükdür, o kökdə 5-dir. Və radius 2-dirsə, istər N ilə onu birləşdirin, o da radiusu,
İstər M ilə onu birləşdirin, o da radiusu. İstər O ilə K-nı birləşdirin, eyni qaydada radiusu. 2-dirsə və buradakı AM, AM və AK üçü də doğuran rol oynuyor. Üçü də bir-birinə bərabərdir. AM bərabərdir AM, o da bərabərdir AK. Pifagor teoremini bu ştrixlədiyim üç bucağa tətbiq eləsək, kök altında 2-nin kvadratı plus kökdə 5-in kvadratı. O da bərabərdir. Kök altında 4 plus 5. 9, yəni 3. Hər biri 3 olduğundan 3 dənə 3-ü toplayacaq. Cavab 9. Bu da doğrandı 3-dür. Bu da 3-dür. Arxadakı da 3-dür. Yekun cavab 9-dur. Baxırıq. Növbəti misala. Həcmi 36 pi olan konusun ox kəsin oturacağı 6 olan bərabər yanlı 3 bucaqdır. Konusun hündürlüyünü tapın. Belə bir konusdur ki, oturacağı AS 6-dırsa, bilirik ki, AS də 2 radiusa bərabərdir. Onda oturacağın radiusu 3-dür. Həcmi 3-də 1 pi r kvadrat vur h bərabərdir 36 pi-dir. Bizdən hündürlük soruşulur. R-in yerinə 3 yazsaq, sağ solda piləri ixtisar aparaq, 3-də 1 vur, radius 3-dürsə 9 h bərabərdir 36. 3 ar 36-dırsa, haş da bərabər de 12. Və yadda saxlayaq ki, bax, biz silindirdə bunu danışdıq. Dedik ki, bərabər tərəfli silindir ox kəsiyi kvadrat olan silindirdə. Bərabər tərəfli konus deyəndə ox kəsiyi bərabər tərəfli 3 bucaq olan. ABC 3 bucağı, əgər bərabər tərəfli 3 bucaqdırsa, onda bu konusa deyilir, demək, bərabər tərəfli konus. Baxırıq, belə bir məsələyə. Konusun doğranı 8 cm-dir. Oturacağının radiusu 4 kökdə 3 cm olarsa, konusun doğranı ilə hündürlüyü arasındakı bucağın dərəcə ölçüsünü tapın. Doğranı 8-dir. Oturacağının radiusu 4 kökdə 3-dürsə. Diqqət yetiririk, baxın, bu 3 bucağa. Bizdən həmin bu 3 bucaq üçün alfa bucağı soruşulur. 8-dir, 4 kökdə 3-dürsə, hündürlüyü tapırıq Pifagor teoreminə görə. 8-in kvadratı, çıx 4 kökdə 3-ün kvadratı 48, o da 16, 4. 1 katet 4-dürsə, onda baxırıq ki, 4 8-in yarısıdır deyə, 30 dərəcəli bucağın qarşısında durubdur. Onda belə çıxır ki, yuxarı bucaq 60 dərəcədir. Və yaxud da ki, alfa bucağını, heç o ağlınıza gəlməsə belə, trigonometrik funksiyaya görə taparsınız. Qarşıdakı katetin hipotenuza nisbəti bucağın sinusudur. Sinus alfa bərabərdir. 4 kökdə 3-ün 8-ə nisbəti, o da kökdə 3 bölü 2 və sinus bu ədədi 60 dərəcədə alır. Baxırıq, növbəti suala 49. Katetləri 9 və 12 olan düz bucaqlı 3 bucağın böyük katet ətrafında fırlanmasından alınan cismin oturacağının sahasının yan səthinin sahasının neçə faizini təşkil edir? Onu tapacağıq. Bunun üçün belə bir demək, katetlərdən biri 9-12-dir. Böyük katet ətrafında fırlanır. Yəni, böyük katet durub, bu 12 durub, 9 onun ətrafında fırlanır və fırlanmadan belə bir konus əmələ gəlir. Onda belə çıxır ki, hündürlük 12-dir, radius 9-dur, alınmış cismin oturacağının sahəsinin 49-udur, 1 dəqiqə, böyük katetər cismin oturacağının sahəsi yan səthinin sahəsindən neçə faizini təşkil edir? Yəni, oturacağının sahasının, yan səthinin sahasına nisbətini vuracaq 100-ə. Bilirik ki, oturacağı PR kvadratıdır. Yan PRL-dir. Bir də vurulsun 100. Burada P-lər ixtisar gedəcək. R-lərin biri ixtisar gedəcək. Geriyə qalır R bölünsün L. Vurulsun 100%. Pifagor teoremini bu üç bucağa tətbiq etsək, elə oradan araşdıracaq.
L bərabər kök altında 9 ilə 12-nin kvadratları cəmi. Bu da bərabərdir 81 plus 144, 225, yəni 15. Doğranı 15-dir, radiusu 9-dur, bir də vur 100. İxtisar aparsaq 3, 5 dəfə, 300-ü də 5-ə böləcəyik, 60 faizini təşkil edir. Və baxırıq belə bir çalışmaya. Oturacağının radiusu 3-dür, R bərabərdir 3-dür və konusun yan səthinin açılış bucağını bizə verib, 270 dərəcəlik qövsə uyğun dairə sektorudur ki, biz dərsin başlanğıcında doğuran, radius və həmin alfa bucağı arasında bir əlaqə düsturu dedik. Dedik, L bərabərdir 360 R bölünsün alfa. Bizdən həmin bu doğranın uzunluğu soruşulur. 360 vurulsun 3, bölünsün 270. Bu da bərabərdir 90-a 3, 90-a 4. 3-lər də ixtisar gedəndə, demək doğranın uzunluğu 4-dür. Növbəti suala baxırıq. 54-cü tapşırığa baxaq. Həcmləri V1, V2 olan... Yer eləyək biraz özümüzə yazmaq üçün. Demək, həcmləri V1, V2 uyğun olaraq oturacaqların radiusları R1, R2, hündürlükləri H1, H2 olan iki konus verilibdir. Radiuslar nisbəti 3-2-dir, hündürlükləri nisbəti 8-9-adır. Həcmləri nisbətini tapın. V1-in V2-yə nisbəti bilirik ki, 3-də 1 pi R1 kvadratı vur H1-dir. Digəri 3-də 1 pi R2 kvadrat vurulsun, H2-dir. Bu bərabərdir. 3-də 1-lər və pi-lər ixtisar gedir. Geriyə qalır, R1 kvadratı bölünsün, R2 kvadratı vur, H1-in H2-yə nisbəti. Hazır şəkildə verilib bizə. R1-in R2-yə nisbəti 3-ün 2-yədirsə, kvadratların nisbəti olacaq 9-un 4-ə. H1-in H2-yə nisbəti 8-in 9-adır deyə, vurulsun 8 böl 9. Bunlar da ixtisar gedəndə geriyə qalacaq 2. Baxırıq, növbəti məsələyə. Kürənin səthinin sahəsi 36 pi olarsa, onun həcmini tapın. Kürənin səthinin sahəsi 4 pi r kvadratıdır. Bərabər eləsək, 36 pi r kvadratı 9-dur, radius 3-dür. Həcmdə bilirik, 3-də 4 pi r kubu ilə hesablanır. Bu da bərabərdir, 3-də 4 pi vurulsun 27, yekun 36 pi-də. Və yaxud da ki, kürənin böyük dairəsinin sahəsi 2-dir. Kürənin böyük dairəsi onun diametrindən, kürənin diametrindən keçən müstəvikəsidir. Yəni, bu olsun, tutaq ki, kürə, onun böyük müstəvikəsi tam öz diametrindən keçən belə bir müstəvikəsidir. Demək, kürənin böyük dairəsinin sahəsi 2-dir. Böyük dairəsinin radiusu elə kürənin öz radiusu ilə üst-üstə düşür. Pi r kvadratı 2-dir. Bizdən soruşur, kürənin səthinin sahəsini tapın. Kürənin səthinin sahəsi də 4 pi r kvadratıdır. Həmin bu pi r kvadratının yerinə 2 yazsaq, 4 vur 2, 8-dir. Baxırıq, 7-ci tapşırığa. Sətlərinin sahələrinin nisbəti 4-ün 1-ədir. S1-in S2-yə nisbəti 4-ün 1-ədirsə, ki bilirik bu K kvadratıdır, K-imiz olur 2-nin 1-ə nisbəti. Həmin kürələrin həcmlərinin nisbəti soruşulur. Həcmlərinin nisbəti də K kubudur, yəni 8-in 1-ə olan nisbəti. Və yaxud da baxaq. Çalışma 9-a. Demək, kürənin həcmi 288-dir. 3-də 4 pi r kubunu bərabər eləsək 288-ə. Bizdən soruşur, elə radiusunu tapın. R kubu bərabərdir. 288-i vururuq 3-ə. Bölürük 4 pi-ə. 4-dən ixtisar geçsin.
72'ye R-kubu bərabərdə 216 böl pi-dirsə, hər iki tərəfdən 3 dərəcədən kök alsaq, 6 bölünsün 3-cü dərəcədən pi olacaq ki, bu da A variantıdır. Baxırıq belə bir tapşırığa. 12-ci tapşırıq. Radiusu 41 desimetr olan kürə mərkəzdən 9 desimetr məsafədə olan müstəvi kəsi ilə kəsilmişdir. Bu olsun bizim həmin o kürəmiz. Mərkəzdən 9 santimetr məsafədə olan müstəvi kəsiyimizdə olsun bu. Kürəyin mərkəzidir. Həmin o 9 santimetrlik məsafədir bu. Bura 9-dur. Bu həmin müstəvi kəsiyinin radiusudur. Yəni kiçik yerdə. Bu ama kürənin öz radiusudur. Ama bu kürənin öz radiusudur. Kürə. Ama bu qədər isə OK məsafəsi həmin müstəvi kəsiyinin radiusudur. Öz radiusu 41-dir. Alınan kəsin sahası soruşulursa, bu düzbücaqlı üçbücağa Pifaqor teoremini tətbiq etsək, R kvadratı bərabər 41-in kvadratı, çıx 9-un kvadratı, 1681-dən 81-in çıxsa, R kvadratı bərabərdir 1600, radius olacaq 40. Bizdən də həmin kəsin sahası soruşulur ki, bu desimetrdən verilib, bunu da nəzərə alaq. 40 desimetrdirsə, dairənin də sahası PR kvadratıdır. Kiçik yer yazaq ki, həmin radiusdan söhbət geçsin. Bu olacaq 1600 kvadrat desimetr, 1600 pi kvadrat desimetr. Bilirik, 1 metrə çevirəcək isə 1 metr kvadratımız, 1 kvadrat metr, o 100 kvadrat desimetrdə 1600 kvadrat desimetrimiz də olacaq 16 pi metrin kvadratı. Bu da A variantı. Baxırıq 13-ə. Belə bir məsələdir. Tərəfi A olan kvadratın öz tərəfi ətrafında fırlanmasından, tutaq ki, öz tərəfi ətrafında fırlanmasından belə bir silindir əmələ gəldi. Bu olsun silindirimiz. Baxın. Tərəfi adırsa, hündürlüyü də adı, radiusu da aya bərabərdir. Yəni, R də bərabərdir aya, H də bərabərdir, silindir də aya. Fırlanmasına silindirin tam səthinin sahası, kürənin səthinin sahasına bərabərdir. Silindirin tam səthinin sahası bərabərdir 4 pi R kvadratıdırsa. Demək, S tam bərabərdir 4 pi R kvadratı. Silindirin tam səthinin sahası bilirik. 2 pi R vurulsun R plus H'dır. Bərabərdir 4 pi R kvadratı. Sağ-solda pi'lər ixtisar gedir. Hətta bu 2 ilə bu 4 də ixtisar geçsin. Burada bir 2 qalsın. R-in də H-ın da yerinə A yazsaq, A vurulsun A üstə gəla. Bərabərdir 2 R kvadratı. Bu olur 2 A kvadratı bərabərdir. 2 R kvadratıdırsa R kvadratı A kvadratıdır. Elə R də bərabərdir A'ya. Bizdən də soruşurdu, kürənin radiusunu tapın, elə A'dır. Baxırıq, çalışım 18-ə. Kürənin iki müstəvi kəsiyinin sahası 12 pi-dir və 36 kvadrat santimetrdir. Bunlardan biri kürənin mərkəzindən keçir və kürənin radiusunu bizdən soruşulur. 12 pi ilə 36-nı müqayisə eləyək. Çünki ən böyük müstəvi kəsiyi tam mərkəzdən keçən müstəvi kəsiyidir. Bilirik ki, pinin təqribən qiyməti o 3-dən %14-dür. 36 12 pi-də 12-dən 36-nı əgər biz 12 vur 3 yazsaq, 12 pi o 12 vur 3-dən %14-dür deyə, onda 5 çıxır ki, böyüyü 12 pi-dir. Həmin müstəvi kəsiyinin sahasını bizə veribdir. 12, demək ən böyük müstəvi kəsiyi bu 12 pi olandı. Pi r kvadratını bərabər edirik 12 pi-yə. R kvadratı 12 isə radius olacaq 2 kök altında 3-dür. Və 19-cu tapşırığa da baxaq.
Radyosu 10 olan 8 eyni kürəni əridib bir kürə düzəltdilər. Alınan kürənin diametrini tapın. Radius 10'du və 8 dənədirsə həmin kürələr. Bax, bu cür kirləşin ki, 8 dənə balaca kürədir. 3, 4, 5, 6, 7, 8. O 8-ni əridib böyük bir kürə düzəltdilər. O balacaların həcmləri cəmi böyüğün həcminə bərabərdir. Yəni, 8-i vuracaq 3-də 4 pi kiçiyər kubuna bərabər eləyəcəyik. 3-də 4 pi böyük yerin kubuna. Sağ-solda 3-də 4 piləri çar aparsaq. R kubu bərabərdir 8 vurulsun. Balacağın radiusu 10'dursa, yəni 10'un kubu, R kubu bərabər 8-ə 2'nin kubu yazsaq, bu eləyir 20'nin kubu. Hər iki tərəfdən 3 dərəcədən kök alsaq, radius 20'dir. Bizdən də alınan kürəyin diametri soruşulur. Də bərabərdir 40'dır. Fəza figurlarına aid. Hələlik bu qədər. Ümidvaram ki, biraz sizdə fikir formalaşdı. Fəza figurlarına aid. Hələlik sağ olun.